Baxın, hətta alimlərdən birisi danışır bunu. Yəni bunu İbn Səllum deyən bir alim öz tələbələrinə danışır. Olmuş hadisə, keçmiş alimlərdən birisi. Deyir ki, məni böyük bir sıxıntı üzü verdi, deyir. Ağır bir təhlükə ilə qarşılaşdım. O dövrdə, keçmişdə. O zaman da gecə gündüz la havle və la quvvete illə billah zikrini deyir, dilimdən düşürmədim, deyir. Baxın, la havle və la quvvete illə billah zikrini dilimdən düşürmədim, deyir. Hətta bəzən deyir, zikri o qədər edirdim ki, deyir, yuxuya gedirdim, deyir. Yəni yorulur, yuxuya gedir, deyir. Allahın köməkliyi ilə tez bir zamanda Allah sıxıntını aradan qaldırdı, bəladan məni qurtardı. Deyir ki, Allaha həmd olsun. Baxın, başqa birisi danışır. Deyir ki, bir qıza böhtan atmışdılar. Başqa birisi danışır. Deyir ki, la havle və la quvvete illə billahi, deyir. Zikrindən, dilimdən düşürmədim, deyir. Allah Teala o böhtanı, deyir, mənim üzərimdən, deyir, qaldırdı, deyir. Allah həmd olsun. Baxın, başqa biz deyir ki, la havle və la quvvete illə billah. Başqa bir qadın danışır, boşanmış qadın. Dilimdən düşürmədim. Ümidim yox idi, deyir. Allah Teala elə bir yerdən, deyir, xeyri qapısı açdı, deyir. Məsəl üçün, la havle və la quvvete illə billah, yəni sehiri darmadağın eləyir.